Şimdi ben biraz direniş göstersem hükümetten alabilirim kompensasyonu ki neye göre ben 4 yıl yarım azad eləməmişsiz havada kalmışam. Ama mənə söhbətdir bu söhbətlər. Mən özümü o səviyyəyə endirmərəm. Xüsusilə indiki nazirin səviyyəsini özümü endirmərəm mən. Bu nəyi qutara bilmirəm. San Marino'nı qutara, nəyi qutara. Hər halda bu dövlət universitetlerinden birinin hiçbirini qutarmayıb deyəsən. Ondan sonra, ondan da əvvəlki olan nazir Tofiq Zülfüqarov deyir ki, İsfəndiyar təqaüd alır. Kimsə də deyib ki, Xarici İşlər Nazirliyindən İsfəndiyar hökumətdən maaş alır. Xeyr. Mən hökumətdən maaş almıram. Təqaüdə də çıxmamışam. Nəyə görə çıxmamışam təqaüdə? Hökumətdən maaş almıram. Ona görə ki, hökumət bunu bilməlidir ki, mənə daha doğrusu mən azad olunmamışam deyə pul verməliydilər. Onu da vermədilər. Bilirsiniz, mən onu da istəməmişdim hökumətdən. Nəyə görə? Mən gəldim, bunu düzgün başa düşün, xahiş edirəm. Bunu başa düşməyin ki, mən vəzifə istəyirəm, pul istəyirəm. Xeyr. Allah şu əlim sağ, ayağım sağ, başımdakı işləyir. Mən hökumətdən heç nə istəmirəm. Təqaüd almıram. Nəyə görə təqaüd almıram? Bu səl ona qaydasıyam. Hətta mən qaydandan sonra gəlməyin barəsində məlumat verməliydim ki, mən gəlmişəm. Mən Xarici İşlər Nazirliyinə bunu deyə bilməzdim. Çünki mən Xarici İşlər Nazirliyi tərəfindən getməmişəm. Səfir kimi. Mən getmişəm, deməli, 94-cü ildə işləyirdi Mədəniyyət Naziri, 97-ci ildə məni Pakistana göndərdilər, prezidentin əmri ilə. Ondan sonra getdim İsveçriyə, Pakistana, sonra İsveçriyə, sonra geri qayıtdım, müəyyən fasilədən sonra Diaspor Komitəsində işlədim, sədr mavini, yenə vəzifədə, nazir mavini, komitə sədr mavini. Getdim mən Moldoviya və Belarusiya və hər birində ciddi nöqsan bıraxdığıma görə vaxtımı artırıblar mənim. Və hər birində ciddi nöqsan bıraxdığıma görə mənə orada medal veriblər. Və hər birində ciddi nöqsan bıraxdığıma görə təltiflə qayıtmışam. Bunu heç olmayıcı sənin boş vaxtın var, otur mənim işimi çağır, gətir delamı da. Oxla, yoxla gör mən hansı yolları keçmişəm, nə qarmışam, neynəmişəm, nələr işləmişəm. Axı ciddi nöqsan bıraxsaydım, digər səfirlər kimi vaxtdan əvvəl geri çağırardılar. Bəni mənim vaxtımı uzatdılar. Dediyim kimi, ciddi nöqsan bıraxan vaxtımı uzatdılar. Bu qədər düşüncəsiz olmaz adam. Bu nazir nə işlə məşğuldur?